Şimali Koreya lideri Kim Chen In ülkede koronavirüsün yayılmasının karşısına almak için dəhşətli qərar verib. Arxas haber verir ki, Kim Chen In ülke sərhədlərinə 1 kilometrdən çox yaxınlaşan herkesi vurmağı əmr edib. Çin sərhədli yaxınlığında yaşayan bölgə sakinlerinin sözlerine göre, Kim Chen In əmri koronavirus epidemiyası bitənə qədər qüvvədə olacaq. Polis bölge xalqına bildirib ki, koronavirus ölkəmizdən başqa dünyanın hər yerinə yayılıb. Düşmən virusu sərhədimizdən keçirməyə çalışaq. Şimali Koreya ötən aya qədər ölkədə koronavirusun olmadığını iddia edirdi. Lakin keçən ay ölkəyə Cənubi Koreyadan gələn şəxsdə virus aşkarlanıb.